Kim sevmesen öz yurdunu bu dünyadan naçar gider. Kim sevmez her öz yurdunu bu dünyadan naçar gider. Elde bir nişan koyar, ne kadar saçar saçanlar gider. Geldim köçeyem en üstten, gül bağladım desten desten. Şairle bir son nefesler, bu torpağa kaçar gider. Bağlar üstten şamamalar, kanlar üstten. Yağış yağar, bağlar üstten şamamalar, kanlar üstten. Duman gelen kanlar üstten yelken açan gelen, yelkenini açan gör gelen. Gezdim köçeye ben rüzgar, gül bağladım deste deste. Şairle bir son nefeste, bu torpağı güzel Nahçıvanım, kadim diyarım. Güzel Nahçıvanım, kadim diyarım. Bugün senin kucağına gelmişim. Ey Nakşı Cahanım, canım kukarın, aç kolunu, hoş niyete gelmişim. Hesab kef ocağına gelmişim. Geldim ya deneyim, doğma ellerin bahçesinden denem gonca günlerin.
Geldim ya deneyim doğma yerleri, bahçasından derem gonca gülleri. Bir de gezem çemenleri çölleri, huzuruna hoş niyete gelmişem, ana kabrin ziyarete gelmişem. Senem bugün var bir günse yokum. Senem bugün var bir günse yokum. Hoş niyete vatan ehlim koklamaya gelmişem. Aman ay can. Adım varım, balım var, hastalar açılmayan. Şöhretim var, şanım var, uzak uzak ellerde. Adım varım, balım var, hastalar açılmayan. Şöhretim var, şanım var. Kahramanlar içimde, Azerbaycan oğluyam, Azerbaycan oğluyam. Tamam şiram babekem, ebeyem kör oğluyam. Azerbaycan oğluyam, Azerbaycan oğluyam. Azerbaycan oğluyam, Azerbaycan oğluyam. Azerbaycan ay çok sağ olun, bir daha teşekkür ederim. Valla içinde olduğumuz hal hazırda bu ortağım Cabir müəllim işte geldi. Valla billah deyirəm, ürəyimizə belə deyirdi yağ kimi yayılan, məlhəm olan, dərman olan bu səsiniz artıq bizim köylü dünyamızın qapısını açdı. Sizin vasitənizlə buna şək şübhə yoxdur. Bir daha təşəkkür edirik. Əsam şaşlar, əziz dinləyicilərimiz, xoş gördük sizin hər birinizi. Vaxtınız xeyirli, gününüz aydın olsun. Bəli. Artıq hiss etməkdəyik ki, yenə bəli, bağçada güllər, oxu bülbüllər. Belə deyirlər, yenə yaz gəlirdi. Orada da yazın gəlişi, baharın gəlişi, onun isti nəfəsi, ilıq nəfəsi artıq duyulmaqdadır. Könül dünyamızda hiss olunmaqdadır və zövqümüzə oxşamaqdadır. Doğrudan da qar torpağın üstünü bir yorğan kimi örtür. Torpaq elə bir sanki qışda bir sükuta gedir, yaxşı mənada bir dincəlir, yuxuya gedir. Amma yaz gələn kimi o da insan kimi sanki qanı qaynayır, coşur, yenidən yaratmaq, yenidən yaşatmaq, dirçəlmək həvəsində olur. Doğrudan da insan əbəs yerə demiblər ki, təbiətin bir parçasıdır. Bəli, biz təbiətin bir parçasıyıq. İnsan və təbiət harmoniyasından biz bugün danışacağıq. Biz bugün poeziyanı, musiqini təbiətin dili ilə dilləndirəcəyik inşallah qonaqlarımızın sayəsində. Və əziz tamaşaçılarımız və çox böyük məmnunluq hissi ilə bugün Gönül Dünyamıza təşrif buyuran qonaqları təqdim eləmək istəyirəm. Musiqi qonaqlar bəlli oldu, təqdimatlara o qədər ehtiyacları yoxdur. Amma yenə də edək də, Respublikamız əməkdar artisti, çox sevilən ustad sənətkarımız Cabir Abdullayev, xoş gəlib öz muğam instrumental ansambli təşrif buyurub. Birazdan daha geniş musiqiçilərin təqdimatını sizdən alarıq.
Və növbəti qonağımızı əbəs yerə onu Azərbaycanın Mişurni adlandırmayıblar. Doğrudan da o Azərbaycanımızın elə bir bölgəsi yoxdur ki, orada olmasın və tayqanın sıx meşələrinə dək nadir bitkiləri toplanmış onu Azərbaycana eyni zamanda da Naxçıvan iqliminə, Naxçıvan torpağına bəxş etmişdi. Təbiətimizin 57 ildən çoxdur, az öncə dedik, keşiyində durur, onun inkişafında durur. Onu biz gün doğrudan da həm könül dünyasından bugün söhbət açacağıq, həm onun sözə gəlməyən, doğrudan tərəziyə gəlməyən fəaliyyətindən söhbət açacağıq. Hər halda bu bir həqiqətdir ki, qələm yoldaşları, ümumiyyətlə ziyalılar bu qənaətdədir ki, onun təbiətlə bağlı apardığı araşdırmalar bütöv bir elmi tədqiqat institutunun işinə bərabərdir. Biz bax bu işdən, bu görülən işlərdən danışacağıq. Bir sözlə artıq təbiətin havası Cabir müəllim bizi vurdu. Bəli, təqdim edim, əməkdar təbiət mühafizə işçisi Həsən Əliyev adına ekologiya mükafatı laureatı Qaşdar Əliyev. Xoş gəlmişsiniz Qaşdar müəllim. Siz bir dəfə bizim qonağımız olmuşsunuz, amma yenə də sizi görmək istəyində olduq. Bu görüşü yenə bir yaxşı mənada təzələmək, yenə təbiətə köklənmək istədik. Necə ki, axı yaz gəlib buna bir yaxşı mənada bir ehtiyac da var. Naxçıvandan təşrif buyurub bizim Qaşdar müəllim, Şahbuz rayonundan. Xoş edib, səfa gətirib. Necəsiz? Çox sağ olun. Gətirin bir Naxçıvanın havasını studiyamıza. Artıq Cabir müəllim fasiləyə gətirdi. Biz həsbəhal edək, buyurun. Təşəkkür edirəm. Hörmətli tamaşaçılar, könül dünyamızın pərəstişkarları, yurdumuza bahar gəlib. Elə istəyirəm, Uruş Şəhriyarın sözü ilə başlayaq. Bayram gəlir çardaqları yıxanda, Novruz gülü qar çiçəyi çıxanda, ağ bulutlar köynəklərin sıxanda, bizdən də bir yad eləyən sağ olsun, dərtlərimiz qoy tikəsin, dağ olsun. Çindən, Uyğur ellərindən, Balkanlara qədər bütün Türk dünyasının insanları bizi dinləyirlər, Səyyarə xanım. Siz təkcə bir verilişin aparsız kimi tanımaq yanlış olardı. Siz ölkəmizdə həm də Türk dünyasının ən gözəl axtarışda olan insanların, təmasda olduğunuz insanların həyat və yaradılığını dərindən tədqiq edən bir böyük vətən qızısınız. Cabir müəllim, ömür vəfa verdi, biz ikindən sonra yenidən efirdə görüşdük. Sizə də və rəhbərləyici ansambl üzvlərinə də böyük təşəkkürümüzü bildiririk. Sizi həm məlahətli səs, həm də yanıqlı səs sahibi kimi tanımaq yanlış olardı. Həm də vətənimizin böyük yolusunuz. Xain düşmənlər, torpağımıza müdaxilə eləyəndə siz son nəfəsinizə qədər döyüşlərdə iştirak edə aldığınız məlumata görə dəfələrlə yararlansanız da cəbhədən geri çəkilməmisiniz. Alqışlayıram, bayramdır, Novruz münasibətilə hamımızı təbrik edirik və hamımıza can sağlığı arzulayırıq. Ay Allah, inanın, maşallah olsun. Qaşdar müəllim o qədər belə emosional danışır, o qədər bir müsbət enerji gətirir ki, inşallah biz bugün çalışacağıq ki, sizə yetə bilək, Qaşdar müəllim. Yaxşı mənada, Cavab müəllim, xoş gəlmişsiniz. Çox sağ olun, dəvətinizə görə təşəkkür edirəm. Qaşqar müəllim də doğrudan gözəl bir insandır, qeyri-adi bir insan kimi mən o kişini tanıyıram. Elin obasını sevən, Azərbaycanın ölkəsini sevən bir insan kimi tanıyıram və belə qeyri-adi bu, mən baxıram bu stolun üstündə, burada bütün Naxçıvandan gətirdiyi bütün o, nə deyim, hər o çiçəklər hər dərdim, Dərmanıdır, əlbəttə ki, əlbəttə. Özdə bir məqama toxunum, Cabir müəllim. Bunların heç birini, elə tamaşaçılar da bilsinlər, sizdə birini, heç birini Qaşdar müəllim istixanadan yığıb gətirməyib. Mənə axşam tərəfi çəklikdən 3-4 gün öncə zəng elədi ki, bəlkə də 2 gün öncə idi. Dedi Səhər xanım, səhər 6-dan maşına oturub, üzümü tutmuşam Naxçıvan dağlarına, qarı təmizləyib, qarın altından yığıb gətirmişəm bunları. Valla sizdəki eşqə baş əyirik. Bu sənin teşkilatı. Cabir müəllim, siz davam edəcəksinizsə, bugün bir xeyli maariflənəcəyik. Siz də mən bilirəm ki, çoxlu sayda suallar maraqlandıracaq. Elə verilişin gedişatında Qaşqar müəllim bir verilişdən əvvəl bir məni çəkdi qırağa, dedi ki, bəs sənə oradan pay gətirmişəm bu otlardan. Doğrudan da bizim bu günlərim həqiqətən çox ehtiyacımız var. Son dərəcə yəni, ehtiyacımız var. Yəni bu təbii üsulla, bu elə qədimdən bizdə həmişə belə təbii bizim otlarla, nə bilim, müəyyən o Allah Taala'nın verdiyi. Əlbəttə çarə ilə əlbəttə ki, çox xəstəliklər müalicə olunur. O qədər xəstəliklər müalicə olunur ki, Qaşdar müəllim sinəsi doldu. Onların hamısını bir-bir veriş boyu danışacaq. Bolca maariflənəcəyik. Elə şəxsən mən özüm də, siz də, əziz tamaşaçılarımız, elə siz də çox xahiş edirəm ki, həqiqətən də çox xahiş edirəm ki, diqqətiniz bizdə olsun. Ən azı sağlamlığımızın xatirinə bilməliyik çox şeyləri. Bəli, biz uzun illər bilirik ki, siz təbiətimizin inkişafında onun mühafizəsində dayanmışsınız bir silahdaş kimi. Və
bir əsgər kimi, Qaşdar müəllim. Ümumiyyətlə, təbiət və insan harmoniyası, ümumiyyətlə, bu mövzu həmişə aktual olub. Elə bir qələm əhlin, elə bir şairi olmayıb ki, bu mövzu haqqında düşünməsin, bu mövzu haqqında kiçik bir olsa da əsər yazmasın, deyir torpağın sirrin, əli torpaqda olandan soruşur.